insanların əlilliyinin, yəni və yaxud ölümün əsas səbəblərindən olan və artmaqda olan damar xəstəlikləridir. Ən geniş yayılmışları da baş beyin damarlarının anevrizmalarıdır. Anevrizma bir beyin damarlarının anadan gəlmə qüsurudur. Adətən damar divarının kisə şəkilli qabarmasından ibarətdir və əsas fəsadı anevrizmanın partlaması və kəllə daxili qansızmaya səbəb olmasıdır. Adətən orta yaşlarda, təxminən 40-60 yaş arasında təsadüf edilən bir xəstəlikdir. Bu da insanın yəni, iş qabiliyyətinin, həyat fəaliyyətinin ən qızğın dövrüdür, deyək ki, ən işlək dövrüdür. Bu xəstəliyin əsas əlamətlərindən biri baş ağrılarıdır. Bəzən bu ağrılar uzun müddət müxtəlif mütəxəssislər tərəfindən müxtəlif adlarla müalicə olunurlar. Xüsusən miqren tipli ağrıları olan xəstələrin hamısının baş beynin MRT, bəzən də göstəriş olarsa angiografiya müayinəsini keçməsinə ehtiyac var. Çünki miqren tipli ağrılar bəzən bu anevrizma xəstələrinin debüt əlaməti ola bilər. İkinci isə çox təəssüf ki, bu xəstəliklər üzə çıxır, yəni diaqnoz qoyulur, yalnız anevrizma partlayıb kəllə daxili qansızma törənəndən sonra. Xəstədə qəflətən kəskin baş ağrıları, ürək bulunma, qusma, boyunda ağrılar əmələ gəlir, halsızlıq əmələ gəlir, huşun itməsi, qıc olma tutmaları ola bilər. Və bu cür xəstələr heç şübhəsiz dərhal mütəxəssisə müraciət eləməli. Diaqnoz nə qədər tez qoyulursa, o qədər daha məqsəd yönlü tədbirlər aparıla bilər. Və bugün şükürlər olsun ki, Azərbaycanın hər bir bölgəsində müasir xəstəxanalar var və o xəstəxanaların böyük əksəriyyəti kompüter tomoqraflarla təchiz olunubdur. Bugün hər bir rayonda yəni belə bir xəstə, eyni bir şikayətlər əmələ gəlirsə, yarım saat, bir saat ərzində gedib yəni rayon mərkəzində və yaxud iri şəhərlərin birində həmin müayinəni keçmək imkanına malikdir. Və bu müayinə, kompüter tomoqrafik müayinə kəllə daxili qansızmanı aşkarlamaq üçün kifayət eləyir. Çox nadir hallarda əlavə müayinələrə ehtiyac olur. Qansızma aşkarlanarsa təbii ki, onda bu qansızmanın səbəbini araşdırmaq üçün digər əlavə müayinələrdən istifadə olunur. Məsələn, beyin damarlarının angiografiya müayinəsindən istifadə olunur. Biz anevrizma xəstələrinin diaqnostikasında əsasən kompüter tomoqrafiya və MRT müayinələrindən sonra isə müxtəlif angiografiya üsullarından, yəni QT angiografiya, MRT angiografiya və yaxud selektiv kateter angiografiyadan istifadə edirik və bu zaman həmin patologiya aşkar edilir.